Salam, bir saylı Qazqumaq Kənd Kitabxanasının kitabxanası Həbilovidan. Mən sizə Sabir Rüstəmxanlının həyatı haqqından bəhs edəcəm. Sabir Rüstəmxanlı 1946-cı il may ayın 20-sində Yardımlının Hamarkənd kəndində anadan olub. 1963-cü ildə Yardımlı qəsəbə 11-lik məktəbini bitirib. Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil olmuş, 1968-ci ildə oranı fərqlənmə diplomu ilə bitirmişdir. Əmək fəaliyyətinin tələbəlik illərindən başlamış, 1967-ci ildə Azərbaycan Yazıçılar İttifaqının orqanı olan Ədəbiyyat və İncəsənət qəzetində işə qəbul edilmişdir. 1974-1975-ci illərdə ordu sıralarında xidmət etmişdir. Bir sıra elmi işlərlə də məşğul olmuş, Azərbaycan Milli Elmlər Akademiyası Nizami adına Ədəbiyyat İnstitutunun aspiranturasını bitirmişdir. Sabir Rüstəmxanlı 1976-cı ildə Molla Nəsrəddin və folklor mövzusunun dissertasiya müdafiə edərək Filologiya Elmlər Namizədi elm dərəcəsinə yiyələnmişdir. 1978-ci ildə Yazıçı Nəşriyyat Şöbəsinin müdürü, baş redaktoru, muavini, baş redaktor. 1989-1991-ci illərdə Azərbaycan qəzetinin baş redaktoru olub. 1991-ci ildə Azərbaycan Respublikasının Dövlət Mətbuat Komitəsinin sədri, 1992-1995-ci illərdə Mətbuat və İnformasiya Nazirinin vəzifələrində çalışıb. 1992-ci ildə yaratdığı Vətəndaş Həmrəylik Partiyasının sədridir. Sabir Rüstəmxanlı 1990-cı ildə 2015-ci ilin 24 noyabrına dək Milli Məclisinin deputatı olub. 9 fevral 2020-ci ildə Milli Məclisə yenidən deputat seçildi.